Teşekkürler Sedaget Hanım. Azerbaycan kadının güclüdür ve o kadar güclüdür ki genç iken hayat yoldaşının şehit verip evlatlarını tek saklayabilmek iktidarındadır. Azerbaycan kadını o kadar güclüdür ki düşmenle yüz yüze dayanıp onunla mübarizə aparabilmek iktidarındadır. Ve ben şahsen bunun şahidi olmuşam. Biz birlikte çalışmışıq ve Azerbaycan'ın apardığı informasiya müharibəsində hansı gücə sahib ola bilən insanlardan, xanımlardan və çox zərif xanımı dəvət edəcəyik bura. Millət vəkili Gənirə Paşayeva, qarşılayın. Çox hörmətli Sədaqət xanım, dəyərli qonaqlar, çox əziz və dəyərli xanımlar və bəylər, ilk öncə bütün təşkilatçılara təşəkkür edirəm belə bir tədbiri təşkil etdiklərinə görə və bizi də dəvət etdiklərinə görə. Mən Sədaqət xanım çox geniş şəkildə fikirlər söylədim. Mən biraz kənd bölgələrini təmsil edən bir millət vəkili kimi danışmaq istəyirəm. Çünki mən 12 ildir Milli Məclisdə məhz kəndlərdən ibarət bir bölgəni təmsil edirəm. Və mən düşünürəm ki, biz qadınların cəmiyyətdə kişilərimizlə bərabər hüquqlu olması və onların cəmiyyətin inkişafında bərabər hüquqlu iştirak edə bilməsi üçün başlayacağımız yerlər və başlayacağımız nöqtələr məhz o bölgələrdən olmalıdır. Oralarda işlərimizi, fəaliyyətimizi daha da artırmalıyıq və biz dəyərli xanımlar, burada çox güclü xanımlar var, şirkət rəhbərlər var, fəal xadimlər var, biz birlikdə daha nələr etməliyik? Bu məsələnin üzərində dayanmaq istəyirəm. Çünki biz hamımız artıq bunu görürük ki, dünyada hansı ölkələrdə qadınların haqları kişilərlə bərabər o haqlar qorunursa, qadınların cəmiyyətdəki rolu, kişilərin roluna ən azı yaxınlaşırsa, o ölkələrdə istənilən inkişafı da əldə edə bilirlər. Və ölkəmizdə, ölkəmizin siyasətində də bu məsələ öndədir ki, məhz qadınların hüquqları, qadınların cəmiyyətdə rolu daha da artsın. Bunun üçün mənə elə gəlir başlayacağımız yer düşüncə dəyişikliyidir, fikir dəyişikliyidir. Bəli, biz düşüncə və fikirlərdə yetəri qədər dəyişikliyə nail ola bilməmişik. Bu yetəri qədər dəyişikliyə nail ola bilməməmiz əslində bir sıra hələ də məsələlərin həllinə mane olur. Ona görə də biz hamımız birlikdə daha çox bunun üçün çalışmalıyıq. Məsələn, mən hər zaman deyirəm, qızların, qadınların hüququnun pozulduğu yeri bilmək istəyirsinizsə, cinsi seleksiyalara baxacaq. Çünki əgər bu günləri belə ailədə evlad seçimi qarşısında qalanda cinsi seleksiyada kimlərsə qız evladıdır, oğul nəsli davam etdirəcək qız evladıdır deyə o abortlarda daha çox kimlər qurban olur? Abortların qurbanlarının demək olar ki, 99% əksəriyyətlə qız evladlarıdır. Bu, demək, fikirdə dəyişikliyi eləmək lazımdır. Hələ də əsas oğlan evladdır. Hələ də əsas oğlan evladdır. Qız evlad bir çox ailələrdə, bu bütün ailələrimizdədir mi? Xeyr. Çox şükür ki, ailələrimizin bir xeylində bu fikir belə deyil. Amma çox təəssüf ki, bir xeyli bizim ailələrimiz var ki, bu istiqamətdə hələ də düşüncə dəyişikliyinə demək ki, nail ola bilməmişik. Biz bunun üçün işlərimizi daha da artırmalıyıq ki, insanlar evlatlar arasında məhz cinsi mənsubiyyətinə görə fərqləri qoymasınlar. Çünki evlatlar arasında cinsi mənsubiyyətə görə fərqlilik ananın hamiləlik dövründə onun dünyaya gətirəcəyi evlatdan başlayırsa, o zaman biz istədiyimiz nəticələri ala bilmərik. Biz çalışmalıyıq ki, qızlarımızın hamısı məktəbi oxusun, qutarsın. Formal olaraq deyil, həqiqətən oxuyub qutarsın. Və sözün həqiqi mənasında biz erkən nigahlara qarşı mübarizə yox, müharibə elan eləməliyik. Mübarizə çox yumşaq sözdür. Sözün həqiqi mənasında müharibə elan eləməliyik və istəyir komitəmiz tərəfindən, istəyir Milli Məclis tərəfindən qanunvericiliyə edilən dəyişikliklərlə bağlı işlər görüldü, amma bu mariflənmə hərəkatını biz birlikdə aparmalıyıq. Çünki erkən nigahlar elə qadınlarla bağlı bir çox bəlaların da
səbəbkarı bu olur. Məsələn, məişət zorakılığı ilə bağlı statistikaya baxdığımız zaman daha çox kimləri görürük? O qızlar ki, onların təhsil almayıblar, heç bir peşəsi yoxdur o qadınlarımız ki. İnsan alveri qurbanlarının statistikasına baxırıq, eyni mənzərə çıxır. Təhsil almayıb yaxşı, ali təhsili yoxdur, peşə təhsili yoxdur, heç bir peşəsi yoxdur. Demək ki, məişət zorakılığının da insan alverinin də qurbanı əksəriyyətən elə bax bu erkən nigahlara cəlb olunmuş qızlarımız olur. Ona görə də erkən nigahlarla mübarizə bizim çox ciddi istiqamətimiz olmalıdır. Qızlarımız arasında ali təhsilə meyillənmə, ali təhsil almayanların isə orta təhsili, peşə təhsilə mütləq alması bu çox ciddi məsələdir. Digər bir məsələ nədən ibarətdir? Qızlarımızın bölgələrimizdə, qadınlarımızın fəallığının daha da artırılması. Sədaqət xanım burada gözəl bir söz dedi ki, bizdə bir şey əsas çatışmır ki, biz bunu daha çox üzərində çalışmalıyıq. Bunun adı özünə inam hissidir, özünə güvən hissidir. Çox təəssüf ki, qadınlarımız çox istedadlıdır, zəhmətkeşdir. Amma bir yerdə o özünə güvən hissində bir zəiflik yaranıb. Tarixin hansı dövründə yaranıb deyə bilmərəm. Amma bu var. Mən bunu bacararam, mən bunu edə bilərəm. Biz o öz güvəni gücləndirmək üçün daha da çox çalışmalıyıq. Burada da rol modellərə daha çox ehtiyac var. Gedib bölgələrdə, kəndlərdə tədbirlərin təşkili, daha da Sədaqət xan vurğuladı, nə qədər effektlərini görürük, dedi, işlər artdıqca. Deməli, bölgələrə daha çox getməliyik, daha çox danışmalıyıq. O insanlara nə dəstək edə biləriksə, o bölgədə hansısa bir o rol modellər varsa, Hasan deyil. Onlara çalışmaq böyük şəhərlərdən daha çətindir. Biz onların daha da çox yanında durub dəstək olmalıyıq ki, özünə güvənən qadınların sayı artsın. Çünki mən həmişə icra hakimiyyətində, icra qurumlarında, bələdiyyələrdə qadınların sayı artanda deyirdim ki, mən daha çox sevinirəm, parlamentdən də daha çox sevinirəm. Niyə deyirdilər? Çünki deyirdim, onlar üçün rolma deyil, bizdən daha çox. Orada öz kəndindəki bələdiyyə sədridir, üzvüdür, öz kəndindəki icra hakimidir, öz kəndindəki məktəb direktorudur, xəstəxana baş həkimidir. Biz çalışmalıyıq bölgələrimizdə bu cür qadınların və iş qadınları. Bu çox önəmlidir, biznesdə qadınlar. Çünki bizim ən önəmli məsələlərdən biri biznesdə qadınların gücünün artmasıdır ki, bölgələrdə bu istiqamətdə imkanlar, bu istiqamətdə qadınların özünü təsdiqləməsi mən hesab edirəm şəhərlərdən daha da çətindir. Ona görə biz daha da çox çalışmalıyıq. Mənim yadımdadır, mən bir kitab yazdım, o işçilikli idi. Mən çox təəssüf edirəm ki, bizim şirkətlərimiz bir maraqlı olmadı ki, bəlkə bu kitabı, hər şeyini siz edibsiniz, amma biz bunu çap eləyək qızlarımız arasında yayaq məktəblərdə, çünki bu çox önəmliydi. Dünya tarixinin 100 qadınının hekayəsi idi. İqtisadiyyat, biznes də var idi, siyasət də vardı, mədəniyyət də vardı, hər şey vardı. Amma bu kitabdakı məqsəd o idi ki, bu qadınların hamısının həyatını yazanda, bu qızlarımız özündə bu kitabı oxuyub güc tapsın ki, bu qadınlar bu qədər iz açıblar, cığır açıblar, işlər görüblər, Hasan da olmayıb, çətin olub, amma buna rağmen yorulmadan gediblər və sadəcə öz həyatlarına deyil, dünya tarixində də çox önəmli izləri qoya biliblər. Əgər bu bacarıbsa, bu şəraitlərlə, bu imkanlarla, bu bacarıbsa, demək ki, mən də bacara bilərəm. Bax, biz televiziyalarımıza burada da varlar, hər zaman söylüyürük, bizim ən əski tərəfimiz budur. Televiziyalarımızda o rol modelləri daha çox göstərmək lazımdır. Biznesdə, müxtəlif sahələrdə uğur qazanmış rol model örnək qadınların hekayəsini gənc qızlara göstərmək lazımdır ki, gənc qızlar o qorxu hissini yenə bilsinlər, o öz güvəni ki, bax, bu qadın sıfırdan başlayıb, nələr eləyib, çətinliklərlə üzləşib, amma vas keçməyib, bugün bu yerlərə gəlibsə, mən də bacara bilərəm. Onun üçün rol modellərin hekayələrini də anlatmaq çox önəmlidir. Və mən düşünürəm ki, burada şirkət bildiyim qədər rəhbərləri, xanımlar var və bölgələrdə təmsilçilik açırlar şirkətlər. Siz lütfən öz şirkətlərinizə deyin.
Mənim şəxsən bölgədən gördüyüm, şirkətlərin demək olar ki, 90%-ı bölgələrdə nədənsə kişi təmsilçisi göndərir. Təmsilçiləri kişilər olur. Nədən? Bölgələrdə də çox savadlı qadınlar var, çox istedadlı qadınlar var. O bölgə təmsilçiliklərini çox gözəl şəkildə yürüdə biləcək və hər şey hazır kadr çox rahatdır. Hamı işlədə bilər hazır kadri, yetişib gəlib. Amma bir insanı yetişdirmək də çox önəmlidir ki, oradan belə potensialı istedadı olan gənc qızlar, təhsil olan sahədə onları biraz yetişdirək. Çünki onların oradakı varlıqları çox prosesə təsir göstərəcək. Ona görə mən düşünürəm ki, bu günləri qadınlarımız, bu biraz feminizm çağrışı deyil, amma bu məsələdə qadınlarımız daha çox aktiv olmalıdır. Çalışdıqları şirkətlərdə, qurumlarda, məsələn bölgələrlə, əməkdaşlıqda hər bir qadın öz yerində uğurlu olmaqla bərabər mən bunu bacardım, mən bunu etdim deməyin yanında bir aydın olmanın da dərdində olmalıdır. Bəli, mən bunu etdim. Bəlkə də çox çətinliklərlə etdim, asan olmadı, amma mən bunu etdim. Mənim bunu etməmlə hər şey bitdi mi? Bu sualı özünə verməlidir. Yox, mənim bunu etməmlə hər şey bitmədi. Əgər biz istəyiriksə, bizdən sonra gələn nəsillər, bizim yaşadığımız bəzən fikirdəki, düşüncələrdəki müəyyən xoş olmayan stereotiplərdən qaynaqlanan bir problemlər, bir məsələlər çıxdısa, onların qarşısına çıxmasın və bunu dəyişmək bugün bizim hamımızın əlimizdədir. Ona görə də hər bir xanımımız özü uğur qazanmaqla da kifayətlənməyib, uğur qazanmış qadınlarımız mütləq digər qadınların da uğur qazanması üçün hansısa məsələlərdə mən nə də iştirakçı ola bilərəm, şirkət rəhbəriyəm, mən hansı layihələrə dəstək verə bilərəm. Mənim pulum var, pul qazanıram. Mən layihələrimdə mütləq ildə bir iki belə layihələrə mən dəstək verim. Mən bölgədə bunun üçün nə edə bilərəm? Mənim şirkətim, mənim rəhbərlik etdiyim qurum. Bunu düşünüb bu bir sosial məsuliyyət dediyimiz anlayışla bu istiqamətdə mən bir şeylər eləyim. Tədbirlərimizi biraz daha çox rayonlara aparmalıyıq. İndi Ailə Qadın Komitəsi daha da çox rayonlara, kəndlərə yönəlir. Daha da çox hamımız birlikdə oraya yönəlməliyik, çünki bizim əhalimizin ən azı yarısı, bəlkə də yarısından çoxu kəndlərdə və kənd rayonlarındadır. Biz oralarda istədiyimiz istiqamətlərdə dəyişiklik ala bilməsək, biz yetərincə böyük şəhərlərlə o nəticələri də, istədiyimiz nəticələri də almamız mümkünsüzdür. Məişət zorakılığından mübarizə, biz hamımız birlikdə səsimizi ucaltmalıyıq ki, son dövrlərdə, məsələn, oxuduğumuz bir çox xəbərlər adamın canını üzür və biz bununla bağlı mübarizədə sadəcə də deməməliyik ki, bunun üçün komitə var, getsin, məşğul olsun. Bu kimi mövzular cəmiyyətin mövzularıdır və buradakı insanlarımızın, qadınlarımızın çoxu eyni zamanda anadır. Ana olaraq da cəmiyyətdə bu marifləndirməni daha da genişlətmək ki, bu oğul evlatlarını da biz tərbiyə edib yetişdiririk. Deməli ki, oğul evlatları və qız evlatları bu yetişdirib tərbiyə eləməkdə də ana olaraq da bəzi məsələlərə diqqət etməliyik. Sonra bu oğul bunu doğru yetişdirməyəndə sabah da bir xanım bunun əziyyətini, bir qadın bunun əziyyətini çəkir, o doğru yetişdirilməmənin, cəmiyyət onun əziyyətini çəkir. O istiqamətdə edəcəyimiz çox şeylər var. Deyəsən, mənim zamanım azalır, qardaşımız buradan göstərir. Amma mən düşünürəm ki, biz çox danışırıq bu mövzuları. Mən də çox gedirəm, çox danışıram, çıxışlar eləyirəm. Amma biraz, bax, bu zallardakı çıxışları əməli cəhətdən bölgələrə aparmamız lazımdır. Çünki bölgələrdə məsələlər var. Məsələn, deyirik ki, qardaşımız bu çıxışda dedi ki, tək böyüdən analar var. Xeyr, tək böyüdən analar üçün evlatlarına asan zat deyil. O tək evladını böyüdən anaların nə əziyyət çəkdiyini mən çox yaxşı görürəm. Çünki o analar o evladların əlindən tutur, gəlir bizim qapımıza, Sədaqət xanımın qapısına, təhsili yox, ali təhsili, peşə təhsili yox, işi yox və tək qalıb. Asandır mı belə anaya evladını böyütmək? Kim deyə bilər ki, asandır? Asan deyil. Bəli, fədakarlıq edir. Hər şeyini qurban verməyə hazırdır, amma bu asan bir proses deyil. Ona görə də biz bəzi şeyləri söyləyəndə mütləq onun arxasını da düşünməliyik ki, biz artıq dünyada, elə bir dünyada yaşayırıq ki, təhsilin olmadan, peşən olmadan
bir tək qadına, bir tək anaya evlad böyütmək də bu çox ciddi bir problemdir. Və ya boşanmaların sayı artır. Çox təəssüf ki, boşanmaların sayı artanda bizim gördüyümüz mənzərə nədən ibarət olur? Analar ya cüzi alimentlərlə yetinməli olur, o uşaqlarla başlayır çox çətin vəziyyətdə qalmaq. Ona görə bizim əslində bugünkü şuarımız bu olmalıdır ki, bundan getməliyik ki, bizim ya qızımızın təhsili olacaq, ali təhsili, ya da peşəsi olacaq. Bütün ailələrə, cəmiyyətə, bölgələrimizə bunu aparmalıyıq ki, baxın, siz deyirsinizsə ki, bu evladınızın gələcəyinin təminatı olsun, bunun sadəcə yolu budur. Ya təhsil olacaq, ali təhsil, ya da bir peşəsi olacaq. Peşəsi gedəcək, yaxşı tikiş mi öyrənəcək, bunu biləcək, yaxşı aşbaşçılıq mı öyrənəcək, amma mütləq bir peşəsi olacaq. Bir ali təhsil olmayıb, heç bir peşəsi olmayan qadınların çox çətin olur həyatları doğru gətirməyəndə. Və bir heç bir ata, heç bir ana, heç bir həyat yoldaşının da kiminsə yanında ömürlük qalacağının təminatı olmadığı üçün demək ki, qalıcı şeylər üzərində ailələrimizi ciddi şəkildə marifləndirməliyik. Ona görə də, əziz xanımlar, sizin hər biriniz bu şirkətlərdə gözəl çalışmaqla bərabər, uğurlarla bərabər ki, biz sizin uğurlarınıza sevinirik. Hansı xanımımız uğur qazanır, biz ona sevinirik və hamımız sevinməliyik. Çünki cəmiyyətdə uğurlu qadının artması bu bizim hamımız üçün önəmlidir. Bəzən olur, sual verirlər, mənə də Sədaqət xanıma da bu sual verirlər ki, qadınlar arasındakı qısqançılıq məsələsi, uğur qazanan qadınlar arasında qısqançılıq məsələsi kimin ürəyində varsa, onu gecə gündüz yatmadan ürəyinin dərinliyinə bastıracaq o hissi. Çünki o qısqançılıq hissi ilə qadınlar özləri bir-birinin ayaqlarından çəkməyə başlasalar, sabah hamımız üçün çətin ola bilər. Ona görə biz bir-birimizi qısqanmamalıyıq, bir-birimizin uğurlarına sevinməliyik ki, bir qadınımız da nə gözəl, iqtisadiyyatda, biznesdə, siyasətdə, qoy məndən önə keçsin, nə gözəl. Onun məndən önə keçməyi demək ki, inkişafdır qadınların arasında. Siz qoy məndən önə keçsin şirkətdə, nə gözəl demək ki, bu potensiallı qadının bir nəfərində say artdı deyə biz kömək etməliyik. Yəni, görəndə ki, istedadlıdır, zəhmətkeşdir, onu dartmalıyıq, çəkməliyik, kömək eləməliyik ki, o da özünü daha çox təsdiqlədə bilsin. Nəinki, əşi gələr mənim yerimi tutar, mənim yerimi tapar, tutar və s. Bu zehniyyətlə deyil. Çünki bu bir aydın qadın zehniyyəti deyil. Bu, özünü sevən bir qadın zehniyyətidir. Toplumu sevən qadın düşüncəsi ola bilməz. Ona görə bizim öndə olan qadınlarımızın da məhz bu düşüncə ilə yanaşması lazımdır. Biz hamımız kömək eləməliyik ki, nəyə gücümüz çatırsa bir qadın hərəkatı güclənsin, qadınların cəmiyyətdə rolu güclənsin. Çünki buna bugün şans var. Məsələn, dövlətin siyasətində çox şükür ki, bu məsələ ciddi önəm verilib. İndi siz görürsünüz, mən biraz da açıq şəkildə danışacağım. Müsəlman dünyasının bir çox ölkələrində qadınlarla bağlı vəziyyəti görürsünüz. Və biz həmişə nə deyirik? Bundan fəxr edirik ki, biz bu qrupa daxil deyilik. Bizim dədələrimiz bütün müsəlman şərqində qadınlara ilk seçim seçmə haqqı verib. Və bugün qadınlarımız cəmiyyətin müxtəlif sahələrində fəal şəkildə çalışırlar. Amma biz bunun üçün çalışmalıyıq ki, onlar evlatlarımızı oğurlamasınlar. Baxın, dünənləri, bugün təkcə qızlarımızı deyil, oğlanlarımızı da bizdən çalırlar. Dünənləri bir ananın fəryadını oxudum, evladının xəbərini Suriyadan eşidib. Gözünün ağı qarası bir oğludur. Bu dinin adından istifadə edən, əslində dinlə əlaqəsi olmayan qruplar sadəcə ondan məşğul olmur. Onlar müxtəlif bölgələrimizdə qızlarımızın da geri qalması üçün, qızlarımızın da cəhalət içində qalması üçün çox ciddi mübarizə aparırlar. Bəlkə sizə bu günləri bir çoxu deyər, mənim ətrafımda baş vermir. Bugün Bakının bu gözəl yerlərində sizin ətrafınızda deyil. Amma bəzi bölgələrimizdə onlar gizdin-gizdin ailələrimizin beynini zəhərləməklə, qızlarımızın beynini zəhərləməklə məşğuldur. Ona görə biz hamımız bundan da mübarizə aparmalıyıq. Çünki o fikir, düşüncə geriliyi, o cəhalət artmaya başlarsa, zaten o zaman bizim dediyimiz düşüncələrlə bir tərəfə qoyub ancaq gücümüzü ona verməli olacaq.
Çünkü bu çok korkulu bir şeydi. Ona göre aziz kadınlarımız, bununla da mübarizənin tek yolu savadlı kızlar yetişmesi, peşe sahibi, ayağı üstünde duran kadınların sayının artmasıdır ki, imkan vermesin. Çünkü onlar öz rol modelliğiyle çok güzel örnektir. Bu istiqamette mən düşünürüm, hamımız ciddi düşünməliyik ve ülkemizde bu imkanlardan ki, bu imkanlar açılır həm qanunvericiliklə, həm dövlət siyasətində, həm dövlət proqramları çərçivəsində və bu qədər də özünə güvənən qadınımızın potensialından daha çox istifadə edərək biz daha çox şeylər edə bilərik və önə doğru gedə bilərik. Bizi arxaya çəkmək istəyənlərlə də mübarizənin ön cəhbəsində elə biz olmalıyıq, biz qadınlar daha çox olmalıyıq ki, onun sonunda da yenə qadınlar daha çox əziyyət çəkəcək. Ona görə də bu istiqamətdə hamınıza uğurlar arzulayıram. Ən önəmlisi odur ki, biz hamımız öz yerimizdə uğur qazanmanı sadəcə düşünmədən, qadınlarımızın uğur qazanması, uğurlarının daha da artması üçün mən nə edirəm? O sualı özümüzdən başlayaraq yola çıxaq. Danışmaq asandır. Kimlərəsə deyirik ki, bunu etməliyik, onu etməliyik, bunu etməliyik. Bax, mən də nə qədər dedim, onu etməliyik, bunu etməliyik. Amma bütün bunlardan sonra mən bu xanımın, o xanımın, bu xanımın nə edəcəyinə cavabdeh ola bilmərəm. Amma özümün nə edəcəyimi müəyyənləşdirib edə bilərəm. Mən elə gəlir ki, buradan gedəndən sonra edəcəyimiz, hamımızın özümüzə verəcəyimiz sual, mən nə edə bilərəm? Cəmiyyətdə qadınların rolunun artması üçün, qadınlarda özgüvənin böyüyən gənc qızlarımızda artması üçün, kəndlərimizdə, bölgələrimizdə də gənc qızlarımızın bu istiqamətdə özgüvəninin artmasında nə edə bilərəm? Və mən bir qadına ən azı kömək edə bilərəmsə bir qadına, mən o zaman o qadını, o qızı tapacağım, kömək eləyəcəm və o da öz yerində nələr eləyəcək. Və sonda mən sizə deyim ki, mən bunun şahidi olmuşam və bəzən hətta bu pulsuz da olabilir. Bir gün ATƏT-in toplantısında, ATƏT-in bir seçkiləri müşahidə missiyası ilə bağlı Türkiyədəydik. Bir qız gəldi, dedi ki, mən alışmamışam belə hocam sözünə, müəllim sözünə. Çünki mən çox az müəllimlik eləmişəm. Universitetdə az dərs demişəm. Xəzər Universitetində dərs deydim. Sonra odlar yurdu. Adətən müraciət eləyəndə ya Qəndirə xanım deyirlər, ya millət vəkili kimi. Dedi ki, hocam dedi, müəllim, sizə sarıla bilir miyim? Bilərəm mi? Baxdım, dedi ki, siz məni xatırlamırsınız. Doğrusu, aradan xeyli zaman keçdiyinə görə, mən dedi, Xəzər Universitetində bilirsiniz, hası qızam. Dedim ki, atam mənə deyir ki, müəllim, oxumuşam, qazanmışam. Amma atam deyir ki, universiteti oxudun, səni ərə verəcəm. İş zad yox. Mənim atamla danışarsınız mı? Siz də belə baxdınız, baxdınız. Gidək danışaq dedi, amma nə nəticə olacaq bilmirəm. Gəldiniz bizim ailəmizə, atamla danışdınız. Və atam tez-tez sizə bu sözü deyirdi. Qəndirə xanım deyir, onun atası danışırdı ki, Qəndirə xanım, yox, ey qız üçün belə delədim. Mən dedim, axı mən də bir qız olmuşam da bir atan. O deyirdi ki, mən belə deyəndə deyirdi, siz bir başqa. Axır dedim, axı mənim nəyim başqadır? Mənim də bir başım var, iki əlim var, ayağım var. Mən də insanam da. Sizin qızınız məndən daha yaxşı ola bilər. Siz o imkanı ona tanısanız, qızınız məndən daha yaxşı ola bilər, inanın ki. Sonunda o dedi ki, yaxşı, amma bir şərt də kəsdi. Bu qızın həyatında pis bir şey olub eləsə, bunu sizə göndərəcəm, dedi. Gedib baxar, məşğul olarsan. Dedim, tamam. İndi o qız ATƏT-in proyektlərində çalışır və mənə bilirsiniz nə dedi? Dedi, Qəndirə xanım, mən atama sübut eləyəcəm ki, mən sizdən daha yaxşı doğrudan da ola bilərəm. Mən sizdən daha yaxşı olacam. Və mən dedim ki, o gün yəqin ki, mənim həyatda edə bildiyim ən faydalı işi etdiyimin də mən şahid olacam. Ona görə bəzən bəlkə söhbətlə, bəzən bir qızımızın fikrini dəyişməklə, bəlkə bir ailəyə ilə gedib ona dəstək olaraq danışmaqla, bəzən bəlkə kiməsə bir xahişlə ki, bir bu qıza şans verin, bir baxın bunun qabiliyyətinə deməklə, hərə bir qızın həyatını dəyişsə, o da neçələrinin, indi görün ki, nə böyük işlər görə bilərik. Hamımıza bu sayədə uğurlar arzulayıram. Sağ olun.